Mənim Abdullah Taşa, Data Okul Mərkəzində Foundation kursu boyunca mentorumam. Bugün bizə Foundation 14 qrupumuz bilən birinci bölümünü yekunladık. Biz umumən Foundation kursu 2 bölümdə təşkil tapadı. Hardware ve software əsasları, həm də dəsturlaş əsasları. Bizə bu qrupumuz bilən birinci bölüm tügətdik. Yəni, hardware ve software əsaslarını tügətdik. Haqqında okuçularının qısqaca fikirlərini bilib ötəmiz. Assalamu alaikum, mənim adım Adılbekif Adılbek. Hazırda Data Okul Mərkəzində Foundation qrupasında okuyumam. Hazır bizə 10-ci dərsimiz, bizə hazır VS Code'da JavaScript yönelisinde kod yazışını öğrenmişiz. Ustazıma gelirden olsak, ustazım adı Dilşatbek Abdullayev. Front-end yönelişlerini, köp sekretlerini açıp bertürtdüler. Hazırda mən özüm bir proyekt yaratıb mən. Muzika işledim, website yaratıb başladım. Assalamu alaikum, ben Recep İsmail. Data Okul Mərkəzində Foundation 14-cü qrupda təhsil alanı. Şimdi de işler, Google'dan doğru faydalanış, kere bugün materiallerini topuş, şuna kadar saytla bilen köpünce işledik. Hazırda VS Code'da kod yazıyoruz.